Hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Azərbaycanın Qarabağdakı qələbəsini ya rəlvələdən ya zəlzələdən hələ də tam anlamayanları, həm də mız qoyanları bir avtobusa toplayıb, sayıları çox deyil əslində, o şəhid qanı ilə müqəddəsləşmiş torpaqlara aparmaq lazımdır. Əminəm ki, bəziləri o torpaqlara həyatlarında ilk dəfə gedəcəklər. Füzulidən böyük dağlardan, daş altından keçib Şuşaya doğru qaçdıqca bu qələbənin Azərbaycan üçün 100 ilə bərabər olan əhəmiyyətini anlayacaqlar. Anlamamaq mümkün deyil. Sentyabrın 27-sində də Azərbaycanın ortasında Füzulidə Ermənistanın Leninkanından Spitakından gətirilən erməni əsgər əlində silah hərbi xidmət keçirdi. İndi orada beynaxaq hava limanımız tikilib. Böy tağlardakı gözəl meşələrimizin əhatəsində ermənlər rahat olub səfa çəkirdilər. Elə bir cənnət ki. Şuşaya arxayın, daşaltıdasa ermənlər çəkmə arağı içirdilər. Torbaqlarımızı əkib becərir, ağaclarımızın balını yirdilər. Yaxın sərhoş olandan sonra qaynaqlarına keçirdikləri ərazi böyüklüyünən qudurub bizi süyürdülər də. Hamısı burunlarından gəldi. İndi nə özləri var, nə də qorları. Şuşa dağlar arasından uzanan yolu keçəndə yol yoldaşlarımızdan kimsə beləcə dedi: "Dağlarda ermənlərin yediyi yemək süfrələrində yarımçıq qalıb. Bir də görüblər ki, Azərbaycanın xüsusi təyinatlıları başlarının üstün alıb. İndi Şuşaya çəkilmiş yol o evlərin düz yanından keçir. Ağır döyüşlərin izləri hələ də qalıb." Zərgər dəqiqliyi ilə hazırlanmış şüca əməliyyatında qəhrəman bölmələrimizin keçdiyi bu yollardan yəqin ki, gələcəkdə filmlər çəkiləcək. Amma filmi qoyaq bir kənara, bu gerçəkliyi adam göz önünə gətirəndə həm qürurlanırsan, həm də çiçədərlənirsən. Bu keçilməz meşe yollarında oğullar şəhid vermişik. İndi o yollarla məşəyə gediriksə, hər qarışına görə onlara borcluyuq. Yol yoldaşlarıma bu dəfə mən ilk dəfə gördüyüm bu yerlərdə deyirəm. Görün alçaq düşmən hələ işğaldan əvvəl cənnət məkan yerlərimizdə necə yerləşiblərmiş. Hər il yer səfalı gəzməli, nəfəs almalı, yaşamalı. Erməni özgə torpağında tapdığı cənnətin qadrını bilmədi ya da bunları öz cənnətləri zənn elədilər, mənimsəmək istədilər. İndi onlardan da adam olanları itirdikləri cənnətə görə yəqin dərtdənirlər göstələnirlər, söyürlər onları bu oyuna salanların dədələrinin görnə. Yuxu kimi gördüyüm, şuradan qaidanda bu yerlərdən bir daha keçirik. İndi yenə düşünürəm. Qarabağda bundan sonra nə olacaq? Ermənlərlə nə sülh, nə müharibə şəraitində yaşamaq mümkünmü? Rusiya sülməramları burada nə qədər qala bilərlər? Rus əskəri Qarabağda ilk dəfə deyil. Münaxışanın ilki vaqtlarında rus əskəri burada olub. Amma bu gəliş, o gəliş, bu missiya, o missiya deyil. Bu missiya 1989-cu ilin yanvarında Dağlıq Qarabağ ərazisində yaradılmış Arkadi Volskinin rəhbərlik elədi xüsusi komitəyə dəməlzəməz. Əvvəl SSC-nin Erməni bələdsi rəhbərliyi, sonra Rusiya Azərbaycandakı qarışıq vəziyyətdən istifadə edib Erməniyə hər cür dəstək verdi. Nəticədə 30 illiyə yaxın işğal tarixi yaşadıq. Amma nə indi Azərbaycan, nə də Rusiya o illərdəki ölkədir. Azərbaycan Qafqaza regional nəhəngə çevrilib. Rusiya isə əvvəlki israrçı ölkə deyil. Düzdür, çoxları düşünür ki, Rusiyanın Qafqazdakı siyasəti xüsusi dəyişməyib. Yenə Ermənistanı dəstək verir. Münahaqşələrin həllində tərəf tutur və s. Bunlar ayrı-ayrılıqda var. Amma baxın, Rusiya əvvəlki Moskvadan fərqli olaraq Qarabağda Azərbaycanın qanuni hüquqlarını, ərazi bütövlüyünü tanıyır. Hər yanlışlarında Bakıdan bir xəbərdarlıq alırlar. Qarabağda işğalçı kimi gəlməyiblər. Azərbaycanın razılığı ilə buradadılar. Sülh məramlarının statusu hələ də müəyyən suallar doğursa da, Rusiya dünya üçün açıq olan üçtərəfli razılaşma ilə gəlib. Müəyyənləşmiş müddətə də burdadır. Əlbəttə, Rusiyanın alt niyyətlərini də bilməmiş deyilik. 5 illik dedik, amma 50 il burdayıq fikrinə düşə bilərlər. Bəziləri deyir ki, Qarabağda sülh Rusiyaya lazım deyil. Arqumentdə budur ki, Erməni ilə Azərbaycanlılar arasında barışıq olarsa, daha rus əskərinə ehtiyac qalmayacaq. Yanlış və çoxdan köhnəlmiş təsəvvürdür. Rusiya bu münaqişənin əvvəl günündən kimin haqlı, kimin işğalçı olduğunu yaxşı bilir. Gəlin özümüzü aldatmayaq. Rus əsgəri olsa da, olmasa da biz Erməni ilə barışa bilmərik. Heç vaxt. Çox qanlar axıb. Bizə düşməndən də bətər pisli yeriyiblər. Analarımız gözü yaşlı, bacılarımız dul, uşaqlarımız yetim qalıb. Biz Erməni ilə barışıb şəhid analarının üzünə necə baxa bilərik? Bunu təsəvvür eləyə bilmirəm. Ermənlər də itki veriblər. Tarixdə bizə qarşı nifrətləri var və bu düşmənçilikdən vaz keçəcək ürəkləri, daha dəqiq istəkləri yoxdur. Olmayacaq da. Demək, Ermənistanla sülh müqaviləsi nə qədər gözlənilən və vacib olsa da, Qarabağda Erməni ilə barışıq mümkün olan iş deyil. İndi isə yolumuz ayrı, suyumuz ayrı, hansı barışıq? Dövlətimiz təklif eləyir ki, gəlin Azərbaycan qanunlarına tabe olun, vətəndaşlığı qəbul edin. Amma tanıyırıq bu milləti, bilirik ki, Erməni toplumu bunu edə biləcək. O halda nə olacaq? Mən bir yol görürəm. Ermənilər Qarabağdan çıxıb getməlidilər. Bizim ərazimizdə üç bir tərəfdən Azərbaycan torpaqları əhatəsində bu toplumun bizimlə düşmən qalaraq gələcəkləri yoxdur. Bu xarizdəki axmaq status tələbkarları Qarabağın yeni xəritəsindən yəqin xəbərsizdirlər. Ermənəni bu ərazilərdə statusla dirçəltmək, yenidən üstümüzə salmaq daha mümkün deyil. Yaxın illərdə ermənlərin dağıtdıqları ərazilərə həyat qaydacaq. Qarabağda, ətraf rayonlarda cənnət olacaq. Ortadansa köhnə, hər cür inkişafdan qalmış yarı sökük ərazi qalacaq. Rusiya Qarabağda qurduğu 27 posta ermənləri neçə il qoruya bilər axı? Bura nə Abxaziyadır, nə də Donbas. Ağlı başında olan ermənlər burada çox qalmayacaqlarının fərqindədirlər. Bu mümkün de deyil. Bu toplum bizimlə yaşamaq istəsəydi, bu qədər qan tökülməz idi. Biz Qarabağə əbədi qayıtmışıq. Ermənlər isə burdan gedəcəklər. Bir-bir iki kişi ailəliyi ilə gözləyəklər. Bir daha da qayıtmayacaqlar. Başqa çıxış yolları yoxdur. Azpolitika.info saytı belə yazıb Millət vəkili Musa Quliyev deyir ki, təəssüflər olsun ki, Ermənistan və bəzi qüvvələr 10 Noyabr razlaşmasından irəli gələn məsələləri müxtəlif cür şərh eləyir, prosesin xalqlara, bölgəyə xeyir verəcək səviyyədə icrasına manet törədirlər. Görünür, seçkidən sonra növbəti dəfə Paşinyana dəstək olan erməni cəmiyyətində bəzi revanşist qüvvələr hələ də qalmaqdadır. Hələ də müəyyən xülyalar və illuziyalarla bağlı Erməni cəmiyyətində fikirlər hökm sürür. Bunun fonundasə Azərbaycan liderinin dəmir iradəsi ortadadır. Azərbaycan prosesdə addım addım, heç bir təhribata, emosiyaya qapılmadan öz məqsədlərinə yaxınlaşır. Güruz qafan yolunun Azərbaycandan keçən hissəsində Azərbaycanın gördüyü inzibati tədbirlər qarşı tərəfə açıq bir mesajdır. Bu eyni zamanda bütün tərəflərə xəbərdarlıqdır. Eforiyada olan bu topluma qarşı soyuq duş effektidir. Bu baxımdan İran'dan gələn və Ermənistan ərazisindən qanunsuz olaraq Azərbaycanə keçən yük maşınlarına qarşı dövlətimizin tətbiq elədiyi qaydalar beynəlxalq hüquqa əsaslanır. Eyni zamanda Azərbaycan açıq şəkildə bəyan eləyir ki, bu yolu tam bağlaya bilər. Azərbaycan Laçın dəhlizinə də nəzarəti əl almaq imkanları və hüququnu özündə saxlayır. Bununla da Azərbaycan öz suveren hüquqlarına əsaslanaraq sərhədlərin delimitasiyası və demarkasiyasını həyata keçirməkdə inamlıdır. Ölkəmiz çox qısa zamanda buna nail olacaq. Hələlik razılaşmayan məsələlərdən biri və ən başıcası Zəngəzur dəhlizi ilə bağlıdır. 10 noyabr üçtərəfli bəyanatda bu məsələ öz əksini tapıb. Razlaşma əsasən bu özündə dövlətlər arası kommunikasiyaların açılmasını etibarlayır. Bu da sözsüzcə Naxçıvandan olan quru yolunun bərpasına dəlalet eləyir. Məs Zəngəzur dəhlizi ilə Azərbaycan özünün mühüm və ayrılmaz hissəsi olan Naxçıvandan əlaqələrini bərpa edəcək. Bu məzələ açıq-aydın üçtərəfli bəyanatda öz əksini tapıb. Azərbaycan prezidenti və qardaş Türkiyə prezidentinin təşrif elədiyi altılıq platformasının işləyə ala gəlməsi mümküün ola bilər. Sözsüz ki, əgər Ermənistan buna qoşulmazsa, beşlik platformasında bölgədə əməkdaşlığa imkan yarana bilər. Bu da regionun siyasi, mədəni, iqtisadi əməkdaşlığa keçməsini şərtləndirəcək. Zamanla bağlı olan bir məsələdir. Region üçün mütərəqqi əhəmiyyətə malik olan bu məsələlər dövlət başçısının birbaşa nəzarətindədir. Amma bütün bunların ardıcıl və proqram şəklində icra olunması vacibdir. Vətəndaşlarımız da bundan narahat olmasın. Bu gün sosial şəbəkə platformasında təxribatçı qüvvələr öz yalan və zərərli informasiyalarını mümkün qədər tirajlamağa çalışır. Bu kimi yalanlara, təxribat xarakterli informasiyalara əhəmiyyət vermək lazım deyil. Azərbaycan dövlətinin iradəsi ortadadır. Qısa zamanda nəzərdə tutulmuş bütün prinsiplərin icrazına nail olunacaq. Bölgədə inkişafı, sülhü, əməkdaşlığı daha aktiv bir fazaya keçirmək üçün Azərbaycan özünün imkanlarını səfərbləyir. Amma bunun üçün ilk növbədə kommunikasiyaların açılması vacibdir. Zaman ətibarıyla Ermənistan cəmiyyəti də bu reallığı dərk eləyəcək. Politolo Üzərdüş Ərzadə deyir ki, cənab prezident dəfələrlə qeyd edib ki, status məsələsi yoxdur. Müharibədən əvvəl və bizim tərəfdən 3000, onlar tərəfindən 5000 adam həlak olmamışdan qabaq. Azərbaycan tərəfi ermənilərə ən yüksək statusu təklif eləyir və göstərirdi ki, bu mümkündür. Erməniləri sübut etməyə çalışırdı ki, baxın, avropalılar necə gözəl, bəhbəhənlə təhlükəsiz firavan yaşayırlar. Gəlin, siz də daşı tökünə təyininizdən sizə status verək, adam balası kimi beynəlxalq nəzarət altında yaşayın. Qarşı tərəf bunu istəmədiyi üçün hərbi əməliyyatlar qaçılmaz oldu üzlər yox biz artıq müstəqilik bundan sonra biz necə müxtariyyətə qayıdaq əsla olmaz biz qələbəmizi əldən verə bilmərik biz onlara başa sala bilmirdi ki qələbə yoxdur təhlükə hər an qapıdadır müharibə ola bilər deyirlər siz bizi qorxudursuz gedin nə istəyirsiniz eləyin ondan sonra da müharibə oldu vurduq əzlik başlarına indi hazır statusdan söhbət gedir 25 min erməniyə status Azərbaycanın ən kisi rayonunun əhalisi 25 minlə çoxdur Müəyyən mexanizmlər vasitəsilə insanların milli mədəni dəyərini qorumaq olar. Çünki milli azlıqlar Azərbaycanın milli dəyəri, tarixi irsidir. Ermənilər bizim qanunlara tabe olsalar imkan verərlər ki, onlar öz dillərini, dinlərini və mədəniyyətlərini qorusunlar. Burada hansısa bir problem yoxdur. Əsas odur ki, onlar xəstə təfəkkürlərindən əl çəksinlər və onlara öz ağaları tərəfindən verilən əmrləri icra edə biləmsinlər. Statın sonu. Hörmətli izləyicilər, Rusiya Müdafiə Nazirliyinin Erməni tərəfinə istinadən Azərbaycan ordusunun bölmələri tərəfindən güya atəşin açılması nəticəsində sentyabrın 17-sində Şuşa istiqamətində 2 erməni silahlısının yaralanması barədə yaydığı məlumat təəccüb və təəssüf hissi doğurur. Axar az Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, bu barədə Nazirliyin mətbuat xidmətinin rəis mabini polkovnik leytenant Anar Evazov bildirib. O deyir: Beləcə haqqında bəhs olunan hadisə Azərbaycan Respublikasının Müdafiə Nazirliyi nümayəndələrinin və Rusiya Federasiyasının sülməramlı kontingentinin rəhbərliyinin birgə iştiraki ilə araşdırılır. Nəticə ətibarıyla qeyd olunan tarixdə və göstərilən istiqamətdə bölmələrimiz tərəfindən hər hansı atəşin açılmadığı təsbit olunub. Hər iki tərəfin iştiraki ilə araşdırılmış məlumatın sonradan tamamilə əks formada təqdim edilməsi anlaşılandır. Azərbaycan tərəfi üçtərəfli bəyanatın müddəalarına ciddi riayət etməklə ölkəmizin qanunlarına uyğun olaraq bölgədə sabitliyin təmin edilməsi və mümkün təxribatların qarşısının alınması istiqamətində səylərini davam etdirir.